Herkese güzel günler sağlam dostlar. Bugün seninle birlikte Pointler Türkçe'ye kaldığımız yerden devam edirik. O 93 ahşapımızla oynayacağız. Sizin seçimlerinize esasen. O 93'ümüzü atak ve çatı bağladım bu en esası. Yani çünkü Azerbaycan serverindeyim. Ona göre. Aha. Girek kütüphane mətnimizdən başlayaq. Ünvanlarımızı tez bir dənə dəyişim. Nə qoyum? Seri atışıcı qoyacağım əlbəttə, çünki o onsuzda qaçmış. Yəni qaçan bir silah döyülə qardaş, silah qaçmış. Silahın ürəyi sir qaçmış. Biz yəni, biz neyə, niyə? Yəni görək, belə girib takılmağa çalışacağım. Muşqam deyəcək idim ki, muşqam çıxdım, muşqam hələ də dəyişməsin belə, çastırdım. Bu qədər deyəcək idim ki, mənim qardaş başqa bıçağım yox görəyiz. Kasıtlıdır, o kadar kasıtlı. Ve klaviyatıramı da değişmişim belki. Klaviyatıram çoxuna rahatdır. Yani noobluğum, noobluğum, onu da üstüm 5-6 derece noobluğu artın. Yani yavaş. Yani oyun oynayası, rəcid edirəm. Çünkü klaviyatıramın sesini məncə sizə də çox gələ bilər. Oyunun sesini çox gələ bilər. Oyun sesini əvvəlidən azaldım. Bomba partiyir ki, düşün. Bomba cəzdir, o kadar da söz yiyənə sonra bomba cəzdir. Hə, bəylər. Nə deyəcəydim? Heç nə, qardaş. Klaviyatıram, yani səs gələ bilər. Yani onun üçün üzr sayın. Biraz səs çox gəldi qardaş. Vallahi çox gəldi. Tak tuk tak. Yəni o bizə klaviaturam çox yumşaq idi. Yəni yüp yumşaq idi belə fısmasın. Yəni belə şey yox. Biraz nağıl belə danışıram ki, yəni belə fısma düşürür. Azmaz onu bilirəm. Anladım. Mamayın. Xeyir olsun qaqa. Qəşəng mayın. İnşallah. Xeyirli günlər istifadə edir. Hə. Heç bir şey də qardaş. Söz yoxdur. Və bu dizim təzə hədiyyə verilən karakterlərdəndir. Hə. Klaviaturam çox ağırdı. Cidden çox ağırdı. Yəni basılmır. Bu qardaş basıl tutar da. Mən buna görə lolucu bıraxacam deyəsən. Çünki qardaş lolda W atıram deməli, yəni lolda yəni canca vermək söhbəti var da. Məsələn yandakı yəni o obrazın şeyinə görə də yetənəkləri var məsələn. Məsələn məndə can vermək var. Yanında sada ilə oynayıram həmişə. Qardaş W basıram can verməyə. Amma can vermir. W basılmır. Sada deməni söykün yeməyə can vermir. Nə? Nəsə də yəni. Qardaş ona görə yəni nə bilim. Yəni pointə biraz imana gəlib dünən ki səhifi yığışdırıb yani. Nə vaxt yığışdırıb onu da bilmirəm. Yani, o barədə xəbərim yox. Mayın. Mayın bizimmiş ala. Bizimki ora mayın qoyurlar ala. Elə yer mayın qoyurlar hə. İki kişi. Oy vəhşilər. Burada bir nəfər qaçdı, onu görmədim sanmayın. Dedim görməsən mənim üçün daha yaxşı olardı bu. Oy bir qovur təpsi ala. Yetim deyəcədim ki öldürdü öpürəm səni. Fayn artı olsun. Və yəni bildiyiniz kimi Azərbaycan serverində o ayın oynamaq mümkün deyil. Ona görə mən də çatı bağladım ki, yəni boş-boş mənasız yazılan sözlərə də sadə nə sizin əsəbinizi korlayıb cavab yazın. Nə də özüm əsəbimi korlayıb cavab yazın. Yəni əsəb korlamaq istəmirəm. Yəni valla həvəsli girmişəm, yəni özü də bilirsiniz ki videoları həvəsli başlayan həvəsli qurtarır. Amma mən yəni indi bu məsələn buna mən cavab verirəm. Yəni yalanana ki o ağa çək, ona çəkməz. Yəni onlara cavab versəm qardaş, video gərək bir antaqla cavablandırma olsun. Sən elə bir maşın şod. Səs dinlə cəmaatda. Ağıl ol hə. Ona vurdum. Deyirəm vurdum axı deyirəm. Heç Allah bəla versin. Orada şanslıdır orada o dıq karakterlə pusanə o bayaqda da pusmuş. Tanıdım səni görsən. O tərəfdə dıqla 2 dənə adam var. Biri G36'lıdır, biri də Dio August qardaş. Aa pindad var oyunda. SS2 pindaddır, SS2 pindaddır nədir? Ola. O qardaş dıqcan. Sən də Dekton oyuna gir. Dekton karakteri ilə oynadım qardaş video çəkəcək. Tu. Və girən kimi yenə etkin. Yəni mən girən kimi etkin isə sallaçı Fuadın rəz. Mən bana filasınız at. Və yeni seri gəldi sənə yenə boyuyub satdılar. Samuray serisi. Taktil var. Glock var. Ha, nə qədər bu düzəldilər. Düzülüşü yəni biraz qəribə oldu. Fikir versin belə də yəni. Sağa və sola və pis deyil. Yenə də Teknay Silver. Bu şeydə var idi sən. Proyekt Türkiyədə var idi. Türkiyədə. Mənasız bir savaş, mənasız bir şey yox. Yəni belə çox mənalı bir silah oxşamır, mənasız deyil. Almağı məsləhət görmə. Burada da avqavuşdur, yəni setmate yox. Sən ancaq sadəcə karakter gəlib və samuray da karakter zat, samuray karakteri. Gəlməyib, nədir ola? Ola bilməz. Sənə inanmıram. Samuray karakteri nədir ki, gör, ola samuray da. Yəni mala baş bağlı da, sənə gətirə bilərdir amma, yaxşı bir fikir görür. Aha, dual gəlmə adam ol, yaxşı. Dual gəlmə adam ol, yaxşı, yaxşı. Adam olduq, girin diyor, gördünüz. Çox çox ağlıyam ala mən. Aha, Luxfield var burada, girək bura. Aha, yenə. Baba bu adamın adı niyə görə, bu adı, qaqaşı niyə banlamırlar bu oyunu?
O adı koydu ona göre. Yani point. Ne yapacaksın kardeş? Bizim oyun bizim değil ki, nezaret eli oyun yer deyip özümüz ele işaret edip bana attırırdı. Burada banlamalı. Yani hiç yani ezi tehdit değmedi, ezi tehdit değmedi değmez. Yani sövüşüp ses alıp göndermeye bize. Yani göndermeyin hiç. Ne oldu kardeş? Sen kurtardın. VIP Bachi okey. Auga üçünden bir nefer öldürdü. İkincisini de öldürdü. Üçüncü kaldı. Killer kaldı. Killer ne cüber verdi? Killer de 1'e 2 gelir. Bu da 2'ye 1 gelir. Sus. Haritası burada la ses çağır. Allah'ım yarabbim. Ulvi yine de yani orada. Söğüş demeye mecbur edin. Yani Messenger'e de girmiştim. Belki 2 saniye evvel. Beyler bir söz soruşum. Twitch'e girsem yani Twitch'e yayın yerleseniz diğersiz. Yani YouTube'dan geçtim Twitch'e yayım. Ama Twitch yani çok rahattı ben bilen geldi. Ben bildiğimi de yani Twitch süper. Twitch üreyi, Twitch şimdi yoktu. Twitch'e yani ne bileyim. Yani doğrudan rahat geldi Twitch bana. YouTube ne bileyim. Ya da hem telif hakkı zat var. Hem valla telif hakkını bağlayalım kanalı zat seni. Mahnı koyarım. Ola ola öldürürsen hal oldu sana. Geçen 3 sefer aldı hemen gözüm babanı. Adam 0'a 1 oynuyor da beyler. Fikir verdi de yani. 3'e 1'e kalktı. Bomba imha edildi. İşte bu. İşte bu. Görev başarılı. Ve oyuna girenler problem yaşadı ama beyler. Onu da diyeyim. Ala ala bomba atma arkadaşlar. Kaç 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 bomba atma. Siz dalaşın orada. Siz tep. Neyse. Siz orada dalaşın. Ben gelmiyorum size. Ama bantikam yüreğiydi valla. Bantikam gibimiz yok. Geçmiştim kesmiştim Shadow Play. Ve bu kadar. Erar Midanger uçtu. He. Kesmiştim Shadow Play'e kardeş. İlgilendim kaydettim çıkmıştım. Geldim yerinden. Bana gelip kaydettim şeye hemşire açık programımıza. Bandicam, Bandicam yüreği sana. Bandicam için program var valla sana. Bandicam kadar bilmeyen yok. Yani hem bilmedim hem de. İki kişi. Allah sen oradan çoktu. Hiiii. Mesela tarada ya 100 tane vaydı ona göre. Ben de korktum dedim. Valla 120 bin bile tarıyor Allah Allah. 100 tane elbet tarıyacak kardeş. Ne var 3 tane vurdu öldüm. Ama ben şeyim. Sevmediğim silah. Çok iğrenç bir şeydi. Nagıl biz valla. İgruşka. Ya ona ence veren ağlı yoktu valla. Benim aklım var ya, aklım başındaydı onda. Prosta ne bilmem görmedi bir şeydi. Onda mini encem kalmış diye sen. Hiç demedim. He mini encem var idi. Ettim 16. Yoksa yok lan mini encem. Mini değildi. Mini 100 diyesin o. Neyse de onu bilem ya. Ence sonuydu. Yani dibiydi dedim canım bir şey alalım. Da yakınca enceni tutarım. Ben de valla gittim işte. Dedim samuray alalım. Görmedi bir şeydi. Hiç hoşuma da gelme. Hiç beğenmedim de mesela de gördüm böyle. Yani gittim emelli fangımızı alalım valla. Fangımızdan yüreği rahatlığından oyunumuzu oynayalım beyler. En rahatsız. Yani valla yüreğimiz rahat yani istiyse kalsın ona göre gelin alalım. Yani vereceğim şey badner bu bıçağı vereceğimiz bula valla ne bileyim. Yazımız gelsin yani. Yani ceviz bol olsa he hiçbir şey kazan sağlık sen. Ola kardeş tebrik ederim ki şey bomba attı seni. Pus canım az gitti ha. Kardeş. Kardeş. Allah hem soğuğunda 3 nefer birden gelip orada hem oğlu kal oğlu hem özü gelip kakaşın özü kal oğlusu hem oğlusu 3 nefer birden gelip oha şey Rainbow serisi bıçağı var bir de silahı ben de desen oyun şey yarardı yani silah zibilcim görsene ayda adamın gözünü soğardır beyler Pritzel'in etrafına bak ayda gözüm ağrıdı Allah 2 saniye baktım Allah gözüm ağrıdı hiç oynayan ben hemen cidden bundan gözüm şey oldu. Valla onu bilmem ki yani almağımız mesela görüyorum yani böyle atsam da adamın gözünü çok oydu çok keskin renkler koyuplar ona göre. Tünd korunan tünd ağ. Yani ağın tünd olmuyor fırsat ışığını artırdılar ağın. Ona göre pisti. Ona göre berbattı valla. Size de yani böyle şeyler cici şeyler almağımız mesela görüyorum valla. Ben aldığım şey en yakşısı. Ne mala bu Avgaut Sudi geçengiydi pisti öldü. Sonra S yakşısı. Normal algılar yani normal evvelki dede baba algı geçeng. Ya bu ne de var? Adamın gözü cidden ağrıydı ya. Püsküne saldım. Yani kardeş öyle şeyi niye koyarsan lan Pritel'in rengi niye böyle cici rengi desin ki adamın gözü ağrıydı. Halal. FBI Polestar. 2 mayor, neçen hızlı 2 nokta. Gözüm de ağrıydı, görenmem 3 nokta. Kabakta Morpheus var, Hammer var. Bomba imha edildi. Morpheus, Hammer batırır, Morpheus azmaz bile oynuyor. Ben de azmaz şey için oynayan da elimizden gelen kardeş budur. Simena yok, Ence yok, Simena var. Simena var, Ence yok. Ence de var ya, azmaz Ence de var prosto. Ya esas oda hiç ne yoktu kardeş valla. Kupon zaten 120 zaten hamısı nagıl. Ancak olayı yukuda gördük. Ben de bir şey diyorum bomba attım diyecektim ki bomba attılar. Ola benim
Ya adim Allah ekber. Allah. Kaç kaç sen öyle kaç 15 tane. Hiç sür kaç vurtulan verem. Hiç sür ha yani. Ona girsem kestele ben. Gifteyim kestele. Gifteyim. Joker no stop bombalama tuttu. Danger neyi? Danger neyi? Danger Falcon. Vallahi indi mənə tutacaklar onsuz az kalıp yani çok az kalıp. Yet ayda kaskın düştü şans var idi onu öldürmeye. Burası ben mallı gel. Yani belki de yaxşı oynanırsa öldürerdi onu. Burası ben oynayan ben öldürem ben hiçbir şey. Yani bu kadar. Bu kadar sade bir şeydi yani. Cevabı bu kadar sade aslamalı. Oy bula. Koşu drobun sen öldürdün. Kulağımın dibine partladı elə bülülə. Bu neydi? Bu da canım başını kasmak istedik bizim gelsin. Deyəcəkdim ki kardeşler neyse. Silahla öldürəmədilər indi bıçağa bıçağa girdiler. Çok təbrik edik ikisində. Uğurlu bayramlar. Aha, Allah drobuna yaxın bırağım onu. Ay ay ay. Və polislar kəsiləcək kəsildi. Polislar kəsildi. Kardeş kəsildi. Konkret kəsildilər kardeş. Neçə neçə gelir? 7-7 və lag var onun. Bəlkə də laga görə yəni zəif oynadı da bilər. O nə oluyor lan burada? Hə. Ha bu şey premium. O şeydə ad nədir onun? Premium klublarda, internet klublarda verilən hədiyyə. Kasir elə bil oynayır. Hələ bayaq bizim qrupdakı tıklandakı unstoppable var atar. Yəni o da deyir ki oyundan düşmələr var. Yəni bir oyun oynayırdıq, lüks oynayırdıq. Topçu şəkildə hamızdan düşdük. İnşallah başımıza gəlməz video çəkərəm. Qrup olun, gül kimi video qutarım sonra nə tərəfdən düşərik. Hamımız topçu düşərik talpana mən hazıram. Prost indi yox, indi yerdə öləcək. Oy bula, Cloud nəfs oldu lan. İndi bu dan yerdə öləcək. Oy dan gör dəli. Allah Allah. Sağ burada ibnəşim. Yəni o anam tutmaq yaxşıdır yəni belə. Belə yaxına buraxırsınız, gəlirlər üstü. Bizə bu qədər. 4-4. Yaxına gəldi. Şox, dəyin kəsini getdi. Oyunun səsini bir damca artırım. Oyunun səsi çox azdır. Arxadan xışıltı səs falan gəlməsin. Yəni sizlərə də problem yaranmasın. Oy da hələ o misiyə nədir? Kolo qalıb hələ də orada. Hafif makineli tüfək kil 2-15. Tavancadan. Nəsələ boş verin. Siz onlara baxmayın. Buna da ora. Error midan gir. O bomba da şeyə gedir bəylər. Kəsişməyə. İnşallah adam düşər. Yəni dəqiq əmin olarsınız ki bomba gedir. Burası düşmür. Adamlar düşmür qardaş. Adamlar prinsip mənə. O ne sizde? Kim ağladı ya? İn. Ama sen oradan çıkmış lan. Senden niye gelmiş lan? Ya sen? Allah! Onun bəxti, konkret bəxtindən burada. Dualıydı yani, dualı özü de pisi yani random atır. Yüreğe istiyen kimi, üstte heysi atır, üstte ben mala kəllə atır, təpi atır, yumruq atır. Yani ona ne hiç mi yani, ona qatışa bilmir o silaha. Ama pis silah değil daha ahşab yani, yani normal aug. Yani normal o adı yani, bildiğimiz. Görev polislar qalmışım ama komanda bir dənə qabaq tərəfdə morpşey qalıb, morpheus. Ağa mən gedib zamanın takımına baxmışam, deyirəm ki onlar niyə oynamırlar. Bizim takımda Seyid Ağa, Samir var, bir də FBI polislar, Hacı Müller. Hacı Müller tanış yer, Hacı Müller yəni çox oyunda görmüşəm. Yəni təzə deyil yəni oyunda. O bursa da belki təzə deyil, köhnədir. Prost da yəni mənim tanıdığım bir dənə Hacı Müller qardaş. O da yəni yaxına tanımıyorum qardaş, oyunda adını görmüşəm qardaşdan da. Mən də bomba atdım belki. Bir dəyişiklik olsun. Bir bomba gözləmişdilər, 2 dənəs gəlsin. Konkret qarışları fantazi eləyəm. Oo, yenə yerəli müdancər. Yəni 2 dənə də yenə qarışı tuturam sənə. Yazı o qarışı da yazım yəni. Nəfs oldu bu. Yəni adam yəni adam tutmaz heç nə. Rush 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 rush. Kost oynayım. Sənə sizə gəldi yəni dur. Ola o mu random idi bu məndə. Onu deyim mən. Ya valla o ola bu da, yo bu random deyildi, onu kişim attım, halal attım, o arxadaki joker prosu görmədim. O haradaydı mədim, onu bilənlər yerin yazsın aşağı, görək haradaymış orada. Hammer T takına, bir kişinin tuttu solunda. Al onu, geçen, güzel, GG, 6-4. İşte bu, ama elə bir şey solu baba elə. Hə, qırmızı ilə şey yalı solu belə bil. O qırmızı var yoxsa mən elə gəlir, mənim gözüm xarab falan. Deyəsən solub. Yoxsa mavi də solub, hər ikisi solub olaq. Valla nə bilmiyim. Yəni üstdəki o şey rəqəmlərin arxasında ki var, 4-6-ın arxasında ki qırmızı mavi. Onlardan söhbət edelim, yəni onlardan söhbət edelim. Elə bir qırmızı solub. Qırmızının ışığını azaldılar. Qırmızının nuru gedib. Seyid ağa, ala öl, kəsdilər, mindilər cəmatı burada. Seyid ağa orada yatır sən öl. Kuna oxuyur, kunaya bax orada. Ala qızla danışmada Seyid ağa, olmadı da qardaş. Qurban neysin səni ya. Hanırdadır, ne var bu burada qızla danışır, söhbət edelim. Sağ ol canım, sen nasılsın? Ben iyiyim. Yani bu söhbətlər orada gelir. Kaskı yoktur mu? Kaşın her şey. Yani, hediye edin bende.
Çünkü esi var, 126'sı var, göz oyuncusu haitli, maskası yoxdur. Deməli maska hediye edilmişler bu yaxınları. Qaladaş 2-2 tane bak, rabarı öldürəcəklər deyəsən. 2 tane bomba gəldi, 4 canı gedir. 2-2 də yavaşlar inşallah, 60 bombaya uçuracaq kardeşim. Bizim takım ama koddan daha yavaş yavaş. Seyrağa getdi, gül kimi oyundaşı da adam, eysenim, çıxdı getdi. Bir dənə qıza görə çıxdı getdi adam. Sevgili yoxsa point dedilər, qaqış point seçmədi, sevgilini seçib çıxdı getdi. Yəni mən olsam point seçəcəm çünki başqa çarəm yoxdur, sevgilim yoxdur çünki. Yəni ona görə nəsə söhbəti bağlayaq, başqa şeyə danışaq. Başqa şeylə danışaq ən yaxşısı. Tamam, hadi gedəyim, getdi yedim. Ben de gəlirəm, siz gedin, ben de gəlirəm. 15 dəqiqə oradayım. Dikkat bomba atıyorum. Sen atsan yet. Sizin atsız brat. Həm öpürəm. Yavaş yavaş atacağız böyle, verənəcəyik yavaş yavaş. Atın tutarında siz de bomba bizi ala. Ayda burada şey getdi, bizim bilincimiz getdi kardeş. Taşıyanımız getdi. Taşıyıcı getdi. Ooooooo. O qaqış, sen o qaqış məndən bezdirsən. O qaqış məndən qanağa gəlir sənin. Çat bağlıdır, şimdi vuracaqları sənin. Fako yetin. Valla vuracaqlar, özüm ölüm var, sən öl deyirəm vuracaqları. Sənə yazdı kardeşim, yani sənin xətrifə deyirəm mən. Yani bir sənəcədir, yani orada qırğın deyə, burada çıxsam o iddia getdi. Deyə alın. Sən, bizimki arağda olsa vuranda, Raşdi yesin alada, kim gözüktü? Oyda, məni kim vurdu o? Oradan vurdu görmədim. Şeydən vurdu, kütüphaneden vurdu mən bilin. Bizimki arağdan yani gəldi, mən onlara güvənib Raşdadım. Sağ olsun da kardeş, drobu soxdu gözümə. Öpürəm onda, payarda olsun. Bəs yaxşı o son həm, bədəmiş. Morpheus dedim, arada da oradaymış. Üç nəfər indi görək, bir nəfər necə alacaqlar, bir nəfər düşdü dediyim anda Morpheus bazasına doğru qaçır, bazasında da artıq bir yerini tutmaq istədi, amma tutmuyor. Yəni orada gedib bir yer tutub, bəlkə də vura bilərdi, amma rəşlamağı tərcih etdi və öldü. Bizim o, aha, Əl-Əkbər gəldi bizdən, Əli-Əkbər. Əl-Əkbər yoxsa, yəni Əl-Əkbər. Yəni bu, fərqli adlardır yəni. Hacemilerim, yani bu kaçış bombamı çalmadı arkamda. Görsem ben ola uçtu ki killer öldü. Bir defa başka farklı öldü. Yaxşı şey ölmedi, o Eran mı ölmedi yazık. Sen o kaçış, ben de kaçıştan önce bezmiştim. Çünkü o bez, öldü, ne kadar ölür adamı. Ala ala ala, hadi getdi, can can. Kaçış laga düştü sana. Yani attım niye getdi kaçış. O yerdə flash var, o partlamadı. Ben flashdan korktum ki partlayar, solunda. Fako, yedim getdiler ki bizim bazı yazıda geldi. Bu kardeş ne edir? Bu kardeş kulda kimlə söhbət edir istifadə, premium kafede oturup kimlə söhbət edir, çayır istilir oldu. Nə malı yemək yiyir, nə malı heç şey ola bilər yəni. Maşallah kulbada da hər şey eləmək mümkündür ki, yemək verirlər, çay verirlər, su verirlər. Bizdəki kardeşlerin pinginə baxam, hamıda 2-dir maşallah, nə oldu buna la? Ofş Azərbaycan internet kəsir, Allah bu nə söhbət? Kabellər qırıldı, nə oldu amıda? O səs gəlir ardansa. Amma bilmem oradan gəlsin, çünki tək qulaq nə aşık işlədir. Əşşən, ala o kardeş nə inirdi? Ala qabağında açı, nə inir? Yəni o smoku qədər yəni belə ki etkilidir qardaş. Ya da qaqaşın gözündə belə ki problem var, o da olabilir yəni. Hər ehtimalı dəyərləndirmək lazımdır. Qardaş. O vuruş yəni nə bilim ola, qəribə gəldi. Çox qəribə gəldi. Yəni elə bil əllə qoyum. Yəni adam B-yə getməli idi. B-yə getməli. Yəni bəlkə də səs qasıb amma yəni adam B-yə getməli idi. Getmədi, qayıtdı arxadakı kurulumdakı ətri yəni A-dakı adamı vurdu. Və bunun da üstünə bilə-bilə özü gəlir yəni. Və öldü. Mavi takım qazandı. Nə qədər oldu? Və vədiyə durmuşum sən, indi amayacaq ki nə qədər vədiyə, indi yorumları deyir gözlə, mən az bir 5 dənə yorum olmaq gələcək ki niyə bəy yazırsın. Nə deyik? Nə qədər optu, 7% yala hələ yələ. Bu optu məndə turist pointindəki oyuncu olsa mən öncə mayor idim bəlkə də. Nəysə bəylər, bu video olub, bu qədər videonu bəyəndiysəz, bəyənmək verdiniz. Unutmayın, indi isə seçimlərimizə gələk, nə seçimimiz qalmışdı. PUBG 2017. PUBG 2016 yeni silahımız nə olsun deyəcək idim ki, nə olsun? Nə olsun bəylər? Bir dəqiqə, mən nə seçmiş ki, seçkiyə qoymuşdum, onu deyək bir dəqiqə. 2 tane AUG var idi mən bilən, PUBG var idi, bir də cadı var idi, cadı çəkmək üçün, cadı olsun ən azından. Yo, PUBG 2016, Six Sauser, 2 günlükdür, valla 2 günlük evə gedirsə heç nə olmaz. PUBG 2016, PUBG 2017, bir də. 338 88 vurur. Bu qəşəng çayda qoşub, çayda nədir la? Və ya bu üzlərdən hansını seçək? Hansı yaxşıdır? Bunu seçək. Dual Mini Uzi. Yəni dediyim kimi Dual Mini Uzi, PUBG 2017, PUBG 2016, Six Sauser, PUBG 2016. Şey bu qədər. Yəni dediyim kimi səs verməyə yaddan çıxartmayın. Sağ olun. Görüşənədək. Begging you.
help me.